Salam əziz dostlar, hər vaxtınız xeyir olsun. Kondensatorlar videomuzla davam edirik. Əvvəlki kondensatorlar bu videomuzda, yəni birinci hissədə kondensatorların enerjisinə qədər danışmışdıq və orada saxlamışdıq videonu. İndi isə qaldığımız yerdən davam edək. Kondensatorların ardıcıl və paralel birləşdirilməsinə nəzər salaq. İlk öncə gəlin kondensatorların ardıcıl birləşməsi ilə maraqlanaq və onun xüsusiyyətlərinə baxaq. Ardıcıl birləşmə nədir? Ardıcıl birləşmədə birinci kondensatorun mənfi yüklənmiş köynəyi, ikinci kondensatorun müsbət yüklənmiş köynəyi ilə birləşdirilir. Yəni, tutumu seyir olan kondensatorun sol köynəyi ilə mənbədən müsbət cü daxil olacaq, çəkəcək onu. Elektrostatik induksiya hadisəsi nəticəsində həmin kondensatorun sağ köynəyində də mənfi cü yaranacaqdır. Yəni, mənfi cü yükü yaranacaqdır. Həmçinin kondensatorun ardıcıl birləşməsi nədir? Hər bir növbəti kondensator özündən əvvəlki kondensatorun çıxışına bağlanılır. Yəni, məsələn, ikinci kondensatorun girişi birinci kondensatorun çıxışına bağlanırsa, yəni zəncirvari, ard-arda əlavə etməklə əldə edilən bağlantı nə adlanır? Ardıcıl bağlanmış kondensatorlar adlanır. Məsələn, biz bunu şəkil olaraq göstərəsə olsaq, baxın, belə göstərə bilərik. Fərz edək, bizim burada bir mənbəmiz var. Baxın, belə bir mənbə götürək. Bu mənbənin bateriyanın müsbət qütbü olsun. Bu isə mənfi qütbü olsun. U gərginliyinə sahibdir. Daha sonra, baxın, C1 tutumlu kondensator buraya əlavə olunur. Fikir verirsinizsə, baxın, bu qaraladığımız nöqtə C1 tutumlu kondensatorun çıxışıdır. C2 tutumlu kondensatoru isə, baxın, C1-in çıxışına əlavə etdik. Yəni, C2 kondensatorun girişi, baxın, qarladığımız kimi, C1-in sonuna əlavə olunur. Baxın, belə tutumlu, belə bağlanmış kondensatorlar nə adlanır? Ardıcıl bağlanmış kondensatorlar adlanır. Birinci kondensatorda olan yük miqdarına Q1, ikinci kondensatordakına Q2 deyə bilərik. Birinci kondensatorun gərginliyi U1 olsun, ikinci kondensatorun da gərginliyi nə olmuş olsun? U2 olmuş olsun, əziz dostlar. İndi isə gəlin baxaq görək ki, bu cür ardıcıl bağlanmış kondensatorlar üçün hansı ifadələr doğrudur? İlk öncə kondensatorların yüklərinə baxaq. Hər bir ardıcıl bağlanmış kondensatorlarda ilk növbədə bilməliyik ki, hər bir kondensatorun yükü bir-birinə bərabərdir. Yəni, baxın, bunu belə yaza bilərik. Yəni, indi biz burada ikisini bağlamışıq, amma n dənə kondensatorun ardıcıl bağlandığını nəzərə alsaq, Q1 bərabərdir Q2-yə, o bərabərdir Q3-ə, məsələn, nöqtə-nöqtə Qn. Yəni, n dənə kondensator bir-birinə ardıcıl bağlanmış olsa, onların hər birində olan yükün miqdarı bərabər olmuş olacaqdır. Daha sonra, gəlin kondensatorun gərginliklərinə baxaq. Kondensator bateriyasının uclarındakı ümumi gərginlik ayrı-ayrı kondensatorların gərginliklərin cəminə bərabərdir. Yəni, U, yekun deyə bilərik buna. Yəni, yekun gərginlik, U1, üstə gəlinsin U2, üstə gəlinsin U3, üstə gəlinsin nöqtə-nöqtə UN yaza bilərik. Yəni, N ədəd kondensator ardıcıl bağlanarsa, onların uzlana düşən gərginlik ayrı-ayrı kondensatorun gərginlikləri cəminə bərabər olmuş olacaqdır. Daha sonra kondensatorun bateriyaların tutumuna baxaq. Ardıcıl birləşdirilmiş kondensatorlar bateriyasının ümumi elektrik tutumunun tərs qiyməti ayrı-ayrı kondensatorların elektrik tutumlarının tərs qiymətlərinin cəminə bərabərdir. Təşəkkür edirəm. Ardıcıl bağlanmış kondensatorların elektrik tutumunun tərs qiyməti ayrı-ayrı kondensatorların elektrik tutumlarının tərs qiymətlərinin cəminə bərabərdir. Yəni, biz ardıcıl bağlanmış kondensatorların yekun elektrik tutumunu tapmaq istəyiriksə, yekun elektrik tutumunun tərs qiymətini cəmini bərabər eləməliyik, ayrı-ayrı kondensatorların tutumlarının tərs qiymətlərinin cəminə. Yəni, 1 bölünsün S yekun, yəni yekun tutumunun tərs qiyməti bərabərdir kondensatorların ayrı-ayrı tutumlarının tərs qiymətinə 1 bölünsün C1, üstə gəlinsin 1 bölünsün C2, üstə gəlinsin 1 bölünsün C3, üstə gəlinsin nöqtə-nöqtənə 1 bölünsün CN. Baxın belə. Əgər
ardıcıl birleştirilmiş iki kondensatör olarsa, yani ardıcıl birleştirilmiş kondensatörlerden iki adet kondensatör ardıcıl birleştirilirse, onda yekun C-ni tapmaq üçün daha rahat bir düstur çıxır. C1 vurulsun C2 bölünsün C1 plus C2 yaza bilərik. İki ədəd kondensator əgər ardıcıl bağlanarsa, baxın bunu bura yazaq. İki ədəd kondensator ardıcıl bağlanarsa. Aydın məsələdir ki, yəni bu xüsusi bir düstur deyil, yuxarıdakı düsturdan çıxır da. 1 bölünsün C1, plus 1 bölünsün C2-ni yazıb, daha sonra tərs qiymət alsaq bu düstur çıxır. Və əziz dostlar, baxın bunu burada qeyd edək. Bağlanarsa. Bunu qeyd edək. 1 bölünsün C2-ni hesablanır burada fikir verirsinizsə. Yəni aldığınız cavab axırda tərs çevirməlisiniz. Yəni nə demək istəyirik? Baxın, bunu demək istəyirəm ki, fərz eləyək. Məsələn, biz yazmışıq 1 bölünsün C2-un bərabərdir. 1 bölünsün 2, üstə gəlinsin 1 bölünsün 3. Tamam mı? Yəni, 2 faradlıq və 3 faradlıq kondensator ardıcıl bağlanıbsa, biz bunu necə edirik? 2 və 3 faradlıq məxrəc 6, 3 üstə gəlinsin 2-dən, 6-da 5 edir, eləmi? Amma fikir verirsinizsə, bu C2-un 1-ə bölünmüş halıdır. Bəs buradan C2-un özü nə eləyər? Onda nə eləməliyik? İfadəni tərs çevirməliyik. Yəni 6 yuxarı çıxar, 5 aşağı düşər əziz dostlar. Yəni baxın, C2-un budur. Yəni aldığınız cavabı 1 bölünsün C2-un halında hesablayırsınızsa, aldığınız cavabı axırda nə eləməlisiniz? Tərs çevirməlisiniz. Çünki sizin tapdığınız cavab C2-un 1-ə bölünmüş halıdır əziz dostlar. İndi gəlin, mən bunu buradan belə ayırmışdım, amma yer bəs eləmir. Gəlin baxın başqa maraqlı məsələlərə diqqətini çatdırım mən. Lazım ola biləcək məsələləri təbii ki. Baxın, bunu da danışdığımıza görə düşünürəm burada bir problem yoxdur. Zaten anlaşılması rahat məsələdir. Əgər eyni elektrik tutumuna malik n sayda kondensator ardıcıl bağlanarsa, yəni eyni elektrik tutumuna bərabər n sayda kondensator, yəni C1 bərabər olsun C2-yə, n dənə kondensator ardıcıl bağlansın və bunların tutumu C olsun. Və, baxın, C olsun. Sayı isə N ədəd. Olarsa, onda ümumi tutum, yəni C2-un bərabərdir. Həmin bu verilən C-ni N-ə bölün. Yəni, məsələn, 10 ədəd 20 faradlıq kondensator bir-birinə ardıcıl bağlanıbsa, day uzun düsturlu hesablamayın. 10 ədəddir, n 10-dur. Tutum 20-dirsə, 20-ni 10-a bölün. Yekun tutum nədir? 2-dir. Tamam mı? Və əziz dostlar, ardıcıl birləşmədə dedik ki, Q nədir? Konstantdır. Q konstant olduğundan biz baxın bu düsturları yaza bilərik. Gərginliyini hesablaya bilərik. U bərabərdir Q bölünsün C düsturundan. Buradan görsənir ki, gərginliklə tutum necə asılıdır? Tərs asılıdır. Yəni, U2 bölünsün U1 nəyə bərabərdir? C1 bölünsün C2-yə bərabər olar. Həmçinin, enerji düsturunu xatırlasaq, yük sabit olduğundan kondensatordakı enerjini yaza bilərəm Q kvadrat bölünsün 2C. Bu zaman nə yaza bilərəm? Enerji ilə tutum necə asılı çıxdı? Tərs asılı çıxdı. Yəni, enerjinin tutumla asıldığını bu cür ifadə edə bilərəm. C1 bölünsün, C2 yaza bilərəm. Baxın, bunlar bizə testlərdə lazım ola biləcək məsələlərdəndir, əziz dostlar. Tamam mı? Düşünürəm ki, yəni, burada bir problem yoxdur inşallah. Ardıcıl bağlantı dediyimiz kimi yüklər sabit olur, gərginliklər toplanır, yekun tutum soruşulduğunda tərs qiymətlər cəmlənir, daha sonra n dənəsi bir-birinə ardıcıl olarsa və tutumlar eyni olarsa C2-un C bölünsün n-lə tapılır. Ardıcıl bağlıda yük sabit olduğuna görə gərginlik kondensatorunun tutumu ilə, yəni C-lə tərs asılı olur. Enerji də tutumla tərs asılı olmuş olur dostlar. Gəlin indi isə paralel birləşməyə nəzər salaq. Kondensator paralel birləşdirildikdə kondensatorda müsbət yüklənmiş köynəklər bir nöqtəyə, mənfi yüklənmiş köynəklər isə
başqa bir nöqtəyə birləşdirilir. Yəni kondensatoru paralel bağlayanda buz yanaşa bilərək ki məsələyə kondensatla bir-birlərinə baxsınlar. Yəni giriş və çıxışları eyni nöqtəyə bağlansın əziz dostlar. Baxın, bunu belə göstərə bilərik biz. Bu bizim bir gərginlik mənbəyimiz olsun. Baxın, bu gərginlik mənbəyinin müsbət qütb olsun. Baxın, bu cür göstərə bilərik. Biraz da belirleyik ki, yani paralelliği zaten görsənir. Aha, baxın. Bu cür bağlanmış kondensatorlar necə bağlantı adlanacaq? Paralel bağlantı adlanmış olur. Bu da mənbənin, aha, mənbənin mənfi qütbünə bağlanmış olur. Bunun tutumu S1 olsun. Bu kondensatorun tutumu S2 olsun. Tamam mı? Yükünə gəlin Q1 deyək. Bunun yükünə Q2 deyək. Gərginliyi U1, bunun gərginliyi U2 olmuş olsun. Fikir verirsinizsə burada. Paralel bağlantıda, baxın, girişlər girişə bağlanıb, baxın, çıxışlar çıxışa bağlanıb və kondensatorlar üzbəüzdür. Baxın, paralel baxırlar bir-birlərinə. Baxın, buradan bunu yazmaq olar. İndi gəlin görək, paralel birləşmiş kondensator üçün hansı ifadələr doğrudur. Əziz dostlar, paralel birləşmiş kondensatorun bilməliyik ki, iki növbədə yükləri, ümumi kondensator yükü, ayrı-ayrı kondensatorun yükləri cəminə bərabərdir. Yəni, Q, yekun, yükü tapmaq istəsək mən, istəsək bir üzr istəyirəm. Ayrı-ayrı kondensatorların yüklərini nə eləməliyik? Cəmləməliyik. Yəni, Q1 üstə gəlinsin, nöqtə-nöqtə, Qn. Yəni, n dənə kondensatorun bir-birinə paralel bağlantısın. Əgər yazmışıqsa, yüklər, ümumi kondensatorun yükü, yəni yekun yükü tapmaq istəyirəmsə, ayrı-ayrı kondensator qruplarının yüklərini eləməliyəm? Cəmləməliyəm. İkinci, gəlin yana aracılı bağlantılı yenə geçsin. Gərginliyə baxıram. Əziz dostlar, unutmaq lazım deyil ki, əsas məsələ budur. Paralel birləşdirilmiş kondensatorların gərginlikləri eynidir. Yəni, U bərabərdir U1-ə. Bu bərabərdir U2-yə, U3-ə, nöqtə nöqtə, UN-ə. Yəni, N dənə kondensator əgər paralel birləşdirilibsə, onların gərginlikləri eyni qalır. Daha sonra isə yekun tutumu tapmaq istəyirəmsə, paralel birləşdirilmiş kondensator batareyasının ümumi elektrik tutumu, yəni S yekun, ayrı-ayrı kondensatorların elektrik tutumlarının cəminə bərabərdir. Yəni, S yekun bərabərdir, S1, üstə gəlinsin S2, üstə gəlinsin S3, üstə gəlin nöqtə nöqtə, SN. Yəni, artıq arızalı birləşdirilmişdək kimi bir bölünsün, yəni qiymətini, yəni tərs qiymətlərini toplamağa ehtiyac yoxdur. Normal düz qiymətləri toplanır. Baxın, indi burada da yazmaq olar. Əgər iki dənə kondensator paralel bağlanarsa, S yekun nə olar? S1 üstə gəlinsin, S2 olmuş olar. Tamam, yəni əgər iki dənəsi, iki kondensator paralel bağlanarsa da deyilmədi dostlar. Baxın, gəlin bunu da bura qeyd edək. İki kondensator paralel bağlanarsa. Paralel bağlanarsa. Daha sonra eyni elektrik tutumuna malik kondensatorlar, yəni S-lər eyni olsun, N sayda olsun. Bunlar paralel birləşdirilərsə, yəni baxın burada yazdığımız kimi, yəni S1 bərabər olsun S2-yə, bu bərabər olsun S3-ə, nöqtə nöqtə, yəni N dənə kondensator olsun, bərabər olsun tutumları və nə olsun, N sayda olarsa, N sayda olarsa, onda S yekun nəyə bərabərdir? M vurulsun S-yə bərabərdir, əziz dostlar. Və salam. Yəni, daha bilə durub toplamağa ehtiyac yoxdur. Gəlin, buranı da silim, çünki yer yenə çatmır.
en vurulsun S ifadesiyle bunu tapmak mümkündür. Yani ne demek istəyirik? Üstüne bir S'ni balaca yazdıq. En vurulsun S'ni taplar. Ne demektir bu? Yani 10 dene 3 farad paralel bağlanıbsa 3 vurulsun 10'la rahatçılıqla biz yekun tutumu tapa bilərik. Ve biz dedik ki paralel birləşmədə nə sabit qalır? U sabit qalır. Düzdür. Onda gəlin düsturlara baxaq. Biz nəyi hesablaya bilərik? Yükü. S bərabər Q bölünsün U'dan. Q nəyə bərabərdir? S U'ya. U sabitdirsə, yük tutumdan necə asılı oldu? Düz asılı olmuş oldu gördüyünüz kimi. Onda Q2 bölünsün, Q1 nəyə bərabərdir? S2 bölünsün, S1'ə bərabərdir. Həmçinin kondensatorda depolanan elektrik enerjisinin hansı düsturunu istifadə edə bilərəm? Gərginlik sabit olduğu üçün Su kvadrat bölünsün 2'dən istifadə edirəm. Onda görüləndiyi kimi enerjidə tutumla necə asılı olmuş oldu? Əziz dostlar, düz asılı olmuş oldu. Baxın, lazım ola biləcək düsturları da bura belə qeyd etdim, əziz dostlar. Düşünürəm ki, yəni bu qədər artıq bəs eləyə. Çünki lazım olan hər şey, yəni burada zaten dedik, danışdıq. İndi isə xüsusi hallar var. İki dənə xüsusi hal var. Bunlara baxmalıyıq, bunları araşdırmalıyıq. Nədir bu? Baxın, 1. Müstəvi kondensator sabit gərginlik mənbəyinə qoşulduqda. Baxın, bunu buraya qeyd edirəm. Müstəvi kondensator sabit gərginlik mənbəyinə qoşulduqda. Əziz dostlar, müstəvi kondensator sabit gərginlik mənbəyinə qoşulursa, adı üstündə sabit gərginlik mənbəyi dediyi üçün nə sabit qalır? U. Yəni gərginlik sabit qalır, əziz dostlar. U sabit qalır. Baxın, bu halda biz bir neçə düstura baxmalıyıq. Yəni bizə lazım ola bilər düsturları yazmalıyıq. Burada baxın yazaq A. Kondensatorun yükü. Baxın, yükdən danışaq. Gəlin elə yük yazmayaq. Kondensatorun yükü. Yük necə tapılır? Yük gərginlik sabit olduğu üçün S vurulsun U ilə hesablanır. Biz də bilirik ki, S-nin belə bir düsturu vardı, hə? Bundan əvvəlki videoda danışmışdıq. Epsilon vur, epsilon 0 vur S böl D düsturu var. Bu da dursun burada. Onu da bunu gətirib burada yerinə yazmalıyıq. Nə olacaq? Kondensatorun S-nin yerinə yazıram epsilon vur epsilon 0 vur S vur U bölünsün D yaza bilərəm. Bax, beləcə yük hesablaya bilərəm. Daha sonra intensivliyin modulundan da danışa bilərik. Baxın, intensivliyin modulunu hesablamalı. Yəni, ən çox bunlar soruşulur bizdən testdə. İntensivliyin modulu. Yəni, Y bərabərdir. U bölünsün. D düsturuyla biz intensivliyin modulunu hesablaya bilərik, əziz dostlar. Daha sonra kondensatorun enerjisindən danışaq. Tamam mı? Kondensatorun enerjisi. Enerjini belə hesablayacaq. Gərginlik sabit olduğu üçün S U kvadrat bölünsün 2 düsturunu istifadə edəcəm. S-nin yerinə epsilon, epsilon 0 S bölünsün o 2 D düsturun yerine koya bilərəm. Gətirib yerine yazıram. Epsilon vur epsilon 0 S U kvadrat olar. Yerində qalar. Çünki S-nin yerini yazıram. D nə inir? Aşağı düşür. Deməli, kondensatorun enerji düsturu nə oldu? Epsilon, epsilon 0 S U kvadrat bölünsün 2 D olmuş oldu. Daha sonra enerji sıxlığından gəlin danışaq.
enerji sıxlığında tapası olsaq, baxın bunu belə balaca rəqəmlə göstəririk. Bu da nədir? Epsilon, epsilon 0, u kvadrat bölünsün, 2 d kvadrat. Enerji sıxlığından danışmışdıq bundan əvvəlki mövzuda. Vahid həcmdə toplanmış enerjini göstərir. Yəni enerji sıxlığı nə idi? Enerji bölünsün həcmi idi. Baxın, sabit gərginlik mənbəyinə bağlanmış gərginlik mənbəyinə qoşulmuş kondensatorda gərginlik sabit qalır və düsturlar bizə lazım olsa düsturlar baxın bunlardır. Bunların istifadə edərək bütün suallara cavab vermək mümkündür. Qrafiklərdən danışası olsaq baxın. Gərginlik sabit olduğu üçün gərginlik heç nədən asılı deyil. Yəni U D-dən, S-dən, dielektrik nüfuzluğundan asılı deyil. Və salam. Daha sonra Q, məsələn, yük D-dən necə asılı oldu? Q D-dən necə asılı olur? Epsilon, epsilon 0, S, epsilon, epsilon 0, S, U bölünsün D düsturuna görə Q D-dən tərs asılı olmuş oldu. Gördünüz kimi? Baxın, onu da bura qeyd elədim. Bəs yaxşı, yük S-dən necə asılıdır? Baxın, bu düstura görə düz asılıdır, deyilmi? Yəni, yük Q S-dən necə asılıdır? Düz asılıdır, əziz dostlar. Aydın məsələdir. Yəni, da bunu hər dəfə bura qeyd elədim. Yəni, burada D sabit olandadır. Yəni, asılıq qurulamsa kəmiyyətlər sabit olmalıdır. D-dən tərs asılıdır. S konstant olanda, epsilon konstant olanda. Daha sonra intensivliyin modulu, yəni YD-dən necə asılıdır U sabit olanda? Y bərabərdir U bölünsün D-yə. Elə deyilmi? Deməli intensivliyin modulu da D-dən necə asılı oldu? Tərs asılı olmuş oldu əziz dostlar. Daha sonra intensivlik S-dən yəni sahədən necə asılıdır? İntensivliyin düsturunda S var idi. Yox. Deməli S-dən asılı deyil. İntensivlik. Baxın S-dən asılı deyil. Daha sonra gəlin digər düsturlara nəzər salaq. Enerji D-dən necə asılı oldu? Enerji düsturu nə idi? Epsilon, epsilon 0, S, U kvadrat bölünsün 2D. Enerji görürük ki D-dən necə asılıdır? Tərs asılıdır. Gəlin onu da qrafikin burada qeyd edək. Enerji D-dən tərs asılıdır əziz yoldaşlar. Baxın, tərs asılıdır gördüyünüz kimi. Enerji bəs sahədən, yəni S-dən necə asılıdır? Baxın, S-dən düz asılıdır, elə deyilmi? Çünki epsilon, epsilon 0, S, U kvadratı idi. Baxın, onu da burada qeyd etdik. Tamam mı? Təbii ki, yenə burada D bərabər konstantdır. Burada da S bərabər konstant, həmsinin elektrik nüfuzluğu da bərabər sabit hala baxırıq. Ondan sonra enerji sıxlığına baxaq. Enerji sıxlığına baxıram. Enerji sıxlığı D-dən necə asılıdır? Baxın, düstur budur. Görürsünüz, epsilon, epsilon, 0, U kvadrat bölü 2D kvadrat. Tərs asılıdır D-dən, gördüyünüz kimi. Tamam mı? Enerji sıxlığı S-dən necə asılıdır? Asılı deyil. Elə deyilmi? Enerji sıxlığı. Düsturda S yoxdur. S-ləri xisar gedir. Enerji sıxlığı S-dən asılı deyil. Və salam. Tamam. Düşünürəm ki, başqa bir qrafika ehtiyac qalmadı. Hə, enerji sıxlığı epsilon necə asılıdır? Gəlin onu da göstərək. Daha çəkirik hamısını. Enerji sıxlığı epsilonla necə asılıdır? Baxın, belə düz asılılıq olur, əziz dostlar. Baxın, lazım olan bütün qrafikləri də burada sizinlə bölüşmüş oldum. Düşünürəm ki, yəni, asandır. Qrafiklər zatən, yəni, düsturlardan çıxan nəticədir də. Elə deyilmi, yəni, başqa bir məsələ yoxdur. İndi gəlin, ikinci xüsusi hala baxaq. İkinci xüsusi hal nədir? Yükləndikdən sonra sabit gərginlik mənbəyindən ayrılmış müstəvi kondensatora baxaq. Yəni, sabit müstəvi kondensatoru sabit gərginlik mənbəyinə taxdıqda nə baş verir? Kondensator yüklənməyə başlayır.
İndi kondensator yüklendi mi? Bəli. Gəlin bunu sabit gəlir mənbədən ayıraq. İndi həmin müstəvi kondensatora baxaq. İndi gəlin bunu buraya qeyd edirək. Nə oldu? Yükləndikdən sonra kendinden sonra sabit gerginlik mənbəyindən ayrılmış müstəvi kondensator. Baxın bu hala baxırıq. Sabit gərginlik yükləndikdən sonra sabit gərginlik mənbəyindən ayrılırsa müstəvi kondensator. Bunda yük sabit qalır əziz dostlar. Yük sabit qalır. Sabit gərginlik mənbəyinə taxılmış da U sabit idi. Bunda isə nə sabit qalır? Yük sabit qalır. Onda gəlin kondensatorun gərginliyindən danışaq. Gərginliyi tapmağa çalışaq. Tamam, baxın buradakı kimi düsturları alt-alta yazmağa çalışaq. A. Gərginlik. Yük sabitdir. Yük sabitdirsə U bərabərdir Q bölünsün S. S-nin də hansı düsturun yerinə qoyuruq? Baxın, yenə burada qeyd edirəm. Epsilon vur. Epsilon 0 vur S. Bölünsün D düsturundan istifadə edirəm. Bu zaman U bərabərdir. S kəsrin məxrəzindədir deyə. D yuxarı qalxar da. Onda nə olacaqdır? Q vurulsun D. Bölünsün epsilon. Epsilon 0 vur S. Baxın, gərginlik belə hesablanacaqdır. B bəndi yenə kondensator arası, köynəklər arasındakı elektrik sahəsinin intensivliyinin moduluna baxaq. Qısa olsun deyə bura yazıram. İntensivliyin modulu. İntensivliyin üstü nə idi? Y bərabər idi. U bölünsün D. Biz yuxarıda U-nu tapdıq. Baxın, görürsünüz. QD bölünsün epsilon, epsilon 0 S deyil mi? Bunu D-yə böldükdə D-lər ixtisar gedər. Onda intensivliyin düsturu nə olacaq? Q bölünsün epsilon. Vur epsilon 0. Vur S olmuş olar. Gördüyünüz kimi. Problem var mı? Düşünürəm ki, yoxdur inşallah. S. Kondensatorun enerjisi. Kondensatorun enerjisi necə tapılacağım? Yük sabit olduğuna görə enerjinin Q kvadrat bölünsün 2S düsturundan istifadə edəcəyim. S-nin də epsilon epsilon 0 S bölünsün D düsturun yerinə qoysam D yuxarı qalxar. Onda nə olacaq? Bölmə də axı kəsrin məxrəzindədirsə Q kvadrat D bölünsün 2 epsilon, epsilon 0 S etmiş olacaqdır. D bəndi yuxarıdakına baxın, uyğun gedirik. Enerji sıxlığını tapmışıq D bəndində. Gəlin burada yazaq. Enerji sıxlığı nədir? Təşəkkür edirəm. Vahid həcmə düşən enerjidir. Bərabərdir. Həcmə böldüyümüz zaman nə olacaq? Q kvadrat bölünsün 2 epsilon, epsilon 0 S kvadrat. Baxın, enerji sıxlığını da tapdığımıza görə artıq belə deyək, yəni bütün düsturları yazmış oluruq. Yəni bizə lazım olacaq düsturları belə deyək, vermiş sayılırıq. Əziz dostlar, baxın, gördüyünüz kimi ilk öncə yükü tapdıq. Sabit gərginin mənbəyinə bağlanmış kondensatorda. Daha sonra intensivliyin modulunu hesapladık. Daha sonra kondensatorun
enerjini hesapladık, düsturu verdik, enerji sıxlığından danışdıq. Görürsünüz bu düsturlar, baxın rəngləyirəm bir daha. Yəni videona baxın, bu hissəyə diqqət edin. Daha sonra yükləndikdən sonra sabit gərginlik mənbəyindən ayrılmış müstəvi kondensatora baxdıq. Dedik ki, burada Q sabit olur. Bu zaman gərginliyi hesapladıq. Yenə intensivliyi modulunu hesapladıq. Daha sonra kondensatorun enerji düsturunu yazdıq. Baxın, görürsünüz. Daha sonra kondensatorun enerji sıxlığını hesapladıq və bununla da yəni bu düsturları bitmiş oldu. Qrafiklərə gəlin baxaq. Deməli, yük, baxın burada yük sabitdir dedik. Yəni Q heç nə nasıl deyil. Yəni Q heç nə dediyimiz D S epsilondur. Yəni bundan aslı, yəni bunlardan aslı deyil. Daha sonra U, yəni gərginlik. U, gərginlik. D-dən necə aslıdır? Baxın, düz aslıdır. Q-də bölünsün, epsilon 0, S-dir. Gərginlik. U, S-dən necə aslıdır? Ters aslıdır. Q-də bölünsün, epsilon 0, S düsturuna görə. İntensivlik S-dən necə aslıdır? İntensivlik S-dən necə aslıdır? Baxın düstura. Q bölünsün epsilon 0 S-dir. Deməli S-dən tərs aslıdır. Məsələn D-dən aslı deyil. Çünki intensivliyin üstündə D yoxdur axı. Gəlin onu göstərək. İntensivlik D-dən aslı deyil. Aha, burada yerim qurtardı. Baxın digər qrafikləri baxın, bura çəkəcəm. Belə bir xətt çəkim ayrım. Yəni qrafiklərə yəni xüsusi bir enerji sərf etmək lazım deyil də, yəni əzbərləməyə tez deyil. Düsturdan çıxır da gördüyünüz kimi. Məsələn, enerji D-dən necə aslıdır? Enerji D-dən necə aslıdır? Baxın, düz aslıdır. Çünki Q kvadrat D bölünsün 2 epsilon 0 S-dir. Enerji S-dən necə aslıdır? Tərs aslıdır. Gördüyünüz kimi. Çünki Q kvadrat D bölünsün 2 epsilon 0 S-dir. Enerji sıxlığından biz danışdıq. Enerji sıxlığı D-dən aslı deyil, amma S-dən tərs aslıdır. Baxın, onu da gəlin. Burada göstərək. Buranı belə bir ayırım, mən qarışmasın. Buranı da belə ayırım. Enerji sıxlığı S-dən necə aslıdır düstura görə? Baxın, düstur buradadır. Q kvadrat bölünsün. 2 epsilon 0 S kvadrat. Yəni, tərs aslıdır, əziz dostlar. Nədə deyilmi yəni? Tərs aslıdır. Enerji sıxlığı D-dən aslı deyil. Enerji sıxlığı D-dən qətiyyən aslı deyil. Vəssalam, baxın, yükləndikdən sonra sabit gərginlik mənbəyindən ayrılmış kondensatorunda qrafik və düsturları bunlardır, əziz dostlar. Yenə dediyim kimi, qrafikləri əzbərləməyə xüsusi bir enerji ehtiyacı yoxdur. Yəni, düsturları bilsəniz, buradan qrafiklər zaten çox asanlıqla çıxır. Və belə, əziz dostlar, kondensatorlar mövzusunu bununla yekunlaşdırmaq istəyirəm. Yəni, bundan başqa, yəni, test bankda sizdən bir şey soruşulmur. Yəni, bu, düşünürəm ki, bu videoyu izləyib, bu məlumatları bildikdən sonra sualları çox rahatlıqla həll edə biləcəksiniz. Mütləq, baxın, bu düsturları öyrənin, yazın. Gördüyünüz kimi, baxın, burada kondensatorların ardıcıl və paralel birləşməsindən danışdıq. Baxın, ardıcıl birləşmə, paralel birləşmə, şərtləri yazdıq burada gördüyünüz kimi. Baxın, necə də asandır. Yəni, sadəcə diqqətlə oxuyub təkrar etmək qalır və çoxlu test işləmək lazımdır. Yəni, görəcəksiniz ki, yəni burada çox ciddi bir məsələ yoxdur əslində. Oldu əziz dostlar o zaman. Növbəti video mövzularda, video materiallarda görüşmək ümidi ilə özünüzə yaxşı baxın. Sağ olun.